9 il əvvəl cəmi 3 nəfərlə fəaliyyətə başlamışdılar. Bugün isə 50 nəfərə yaxın kollektivlə çalışırlar. Oxazdayıq, bugün Xəbər Portalının 9 yaşı tamam olur. Ən böyük arzumuz, istəyimiz o, necə deyirlər, həmişə zirvəyə çıxmaq asandır, orada qalmaq çətindir məsələsidir və ümidvarıq ki, bu zirvədə uzun müddət qala biləcəyik. Bu il 9 il qeyd edirik inşallah. 90 ilini qeyd etsin Oxuaz. Bu 9 il ərzində bizi oxuyan, biz eləyən oxucularımızdır və ilk növbədə mən oxucularımızı və sevimli kollektivimizi, ali üzvlərimizi təbrik edirəm. İnşallah daha uzun ömürlü bir sayt olaraq oxucularımıza xidmət göstərərik və bundan məmnunluq duyarıq. Saytımız hər zaman aktuallığı ilə, operativliyi ilə seçilib. İnşallah ki, bu yaşın bölümünə hökmən bir sıfır da artırırlar. 2013-cü il iyulun 1-də yaranan xəbər portalı ayda nə az nə çox, düz 1 milyon 200 min oxucu sayına malikdir. Biz də Baku TV kollektivi adından həmkarlarımızı təbrik edir, onlara hər zaman belə oxunaqlı olmalarını arzu edirik.